5 rəqəmli ədədin 20-yə bölünməsinin alınan qalıq 7-yə bərabər olarsa, B + C cəminin ən böyük qiymətini tapın. Deməli, C son rəqəmdir və 20-yə bölünməsi üçün ədəd 10-a bölünməlidir. Sonu 0-la bitsə, tam bölünərdir. Qalıq 7 olduğu üçün, deməli, son rəqəm elə 7-yə bərabərdir. Yəni, C 7-yə bərabərdir. Həmçinin 20-yə bölünən ədədlər 4-ə və 5-ə bölünən ədədlər olduğu üçün, son 2 rəqəm də 4-ə bölünməlidir. Yəni, 6, 5, 3, B, 7 şəklində artıq yazdıq. Deməli, B 7 4-ə tam bölünməlidir. Daha doğrusu, burada, məsəl üçün, elə bir ədəd yaza bilsəydik, tam 4-ə bölünsün, baxaq, nə ola bilər? Deməli, B-nin yerinə, 7-nin yerinə daha doğrusu 0 olsaydı, B0 şəklində, B2 olsaydı, 4 olsaydı, 6 olsaydı və 8 olsaydı, verilən son 2 rəqəm 4-ə tam bölünərdi. Deməli, burada B-nin yerinə yaza biləcəyimiz 2, 4, 6, 8, C-nin yerinə yaza biləcəyimiz isə sadəcə 7-dir və bu cəmin ən böyük qiyməti bizə lazımdırsa, C 8 + 7-ni götürərik, bu da 15 edər.